Tanış olaq səndən. Adım Hikmət, soyadım Qasımov. 12 yaşım var, 6 yaşından musiqiyə başlamışam. İndi 7-ci sinifdə oxuyuram. Murad, 30 yaşın varmış kimi oxudun, ha, maşallah. Çox möhtəşəm. Hikmət, çox gözəl ifa elədin. Mən istəyərdim ki, Hikmət, sən mənim komandama gələsən. Yəqin ki, ağlında tutduğun biri var münsüflər içində. Var, var. Və çox ümid edirəm ki, o mənəm. Mən bir sözdür, mən heç həyəcanı hiss eləmədim. O qədər özgüvənlə oxudu. İndi var, indi həyəcan hiss elədim mən. İnamlı. İnamlı oxudu, ifa elədi. Biraz. Ümumiyyətlə, bir səbəb olmalıdır da, niyə məni seçməyəsən? Mənim ağlıma belə bir səbəb gəlmir. Bax, mən sənin səsində çox şeylər hiss elədim və bunu yaxşı bir şəkildə, yaxşı mahnılarla təqdim eləmək istəyirəm. Hikmət, mən bilirsən birinci, mənə elə gəlir ki, biz eyni vaxta... Siz hamadan yaxın birinci tutdur. Ola bilir. Mən daha da çox istəyərdim zövq alım sənin səsindən, biraz da dinləyim. Alacaqsınız, elə kişi mahnılar oxudacam onu. Alacaqsınız, zövq alacaqsınız. Həftələrlə, bir həftə yox ha, həftələrlə. Yaxşı. Hikmət, seçimini gözləyirik səbirsizliklə və ümid edirik ki, bu seçim uğurlu olar sənin üçün. Gör, nə deyirlər? Ürəyim yerimdən çıxacaq əmrəyə. Kömək eləyin ona. Mən bir şey deyim, bu yaxınlardan mənə bir musiqi alətində bir həvəs yarandı və o musiqi alətdə gitardır. Mən bildim hara getdi. Mən bildim musiqi alətidir. Və Muradı seçirəm, təsəl isə niyə də? Gitarı mənə sevdirən Çingiz Mustafayev oldu. Amma? Və bunun üçün mən Çingiz Mustafayevi seçmək istəyirəm. Təbrik edirik. Bizə nə qalır yalnız təbrik edirik. Amma qəşən, çox qəşən. Nə dedi o, işitmədi? Musiqi alətini sevməyə başlamam, musiqi alətini gitarı. Uğurlar sənə. İçin sən. Dəqiqə bir, gol bir! Fərəqət, Hikmət gəlir. Görürsünüz, gitara çalmanın üstünlüyü var, görürsünüz. Gitara. Biz deyək ki, biz indi... Özətən gitsəm, mən 15 tane alət deyib edirəm, hamısı bir çıxıb alətlər sayacaqlar. Amma bu uşağa bilməm, gitara nə qədər lazımdır. Baxarıq, yaxşı, baxarıq. Təbrik edirik səni. Üç nəfərin rəğbətini qazanmaq asan deyil. Bax, bu oğlan üç nəfəri də döndürdü özünə, amma sonda dedi kim? Çingiz Mustafayev. Əməlli başda dava getdi. Amma sən bir polis kimi oranı sakitləşdirdin. Buradan bax, bizə baxırlar. Sinif yoldaşların bu dəqiqə izləyirlər səni. Onlar hamısı sənin yerində olmaq istəyərdi. Amma burada sənsən. Nə demək istəyərdin onlara? Bir kəlmə. Olan hər birini salamlayıram və onlar eşitəndə ki, mən bu layihəyə qatılıram. Onlar mənə tayda həvəs verdi ki, sən bu layihədə birinci olacaqsan, biz sənə inanırıq. Hikmət, hər şey bugündən başlayır. Git, hazırlaş və biz səni yenidən gözləyəcəyik. Sağ olun, uğurlar.